Mən Sumqayıtdə doğulsam da, ağalı mənim hər şeyimdir. Körpəlikdən anam, atam mənə Zəncilan haqqında çox məlumatlar verib. Əvvəl çox sevirdim, indi bura gəldim, daha çox sevirəm. Burada gözəl əylənirəm, buranın havası mənim xoşuma gəlir. Zəncilanın gözəl məktəbi var və bu məktəbdə də mən əlaçıyam. Böyüyəndə istəyirəm ki, uğurlarım bol olsun. Azərbaycanın Zəncilan rayonu Ağalı kəndini dünyaya tanıtdırım. Artıq 2 aydan artıqdır ki, Zəncilan rayonu Ağalı kəndinə köçmüşəm. Buranın həyatı, təbiəti çox əsrarəngizdir, insanı valeh edir. Gözəl evlərlə insanlar, sakinlər təmin olunublar. Çox sağ olsun ki, dövlətimiz belə bir şərait yaradı bütün insanlara. Allah köməkləri olsun. Gözəl məktəbləri, işi, baxçası bütün yüksək səviyyədədir. Mənim uşaqlarım da şagirdlərdir. Bu mənim məktəbdə təhsil alırlar. Onlar da çox məmnundular oxuduğum müəssisədən. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də Allahdan can sağlığı arzulayıram ki, məhz biz onların sayəsində biz bu torpaqlara ayaq basa bildik.